Bizimkini görmedin. Kızın adını telefonda gören kimi kaça kaça getdi. Mənlə mağaza gəlib. Daimi hədiyə seçməkdə mən kömək edə bilərsiniz. Dirəm ayıb da adam içində çıxıram işləyirəm. Gedim özümə bir rəyim baş alınmasın. Hə, əlbəttə düz eləyirsən. Solmaz qala! Siz bəsdirin, ne siz bəsdirin? Elşin? Kamran? Sən bu məsələni indi Cənnət xalaya da deyəcəksən. Alo,